Qeyri professional addımdır. Sən 100 dəfə de ki, mən 100 min dollara toya gedirəm. Səhərə kimi evdə otur, televizora bax. Reallıq və məntiq var. Sən tələb olunan yerdə onu deyə bilərsən. Fikir yaxşıdır, sadəcə xəyaldadır. Azərbaycanda hələ ki, plagiat məsələsini köklü sürətdə həll etmək lazımdır. Şov xəbər az xəbər verir ki, bu sözləri əməkdar artist Elton Hüseynəliyev Hazreti TV-də yayımlanan Şovrun proqramına müsahibəsi zaman deyib. Sənətçi efirlərdən pul istəyən həmkarlarına səslənib. Elton onların bu istəyini yanlış zamanda atılmış addım adlandırıb. Hüseynəliyev toylara 50 min azeyni getməsi fikrinə də aydınlıq gətirib. Elton bu şayələri təqzib edib. 50 min azeyni deyə bilmərəm, amma Sumqayıtda 5 Şirvana toya gedən adam olmuşam. Onu dəqiq bilirəm ki, 5 Şirvana o qədər toy oxumuşam ki.